Məşhur müğənni Svetlana Labada Superstar mahnısında çəkdirdiyi klipini bir müddət əvvəl təqdim edib. Ekran işində ifaçının bir qızla öpüşdüyü görüntüsü müzakirələrə səbəb olub. Qaynar info axşamaza istinadən xəbər verir ki, Labadanın adı dəfələrlə həmcinsləri ilə sevgili olmaqda hallanıb. Son günlər isə o bütün tədbirlərə prodüseri Natella Krapivna Əliyeva ilə qatılır. Bu isə onların eşq yaşadığı xəbərlərini yayılmasına səbəb olub. Natella Ukraynada yaşayan və əslən Azərbaycanlı olan tikinti maqnatı kimi tanınan milyonçu Vaqif Əliyevin qızıdır. Vaqif Əliyev eyni zamanda Mandarin Plaza, Okean Plaza, Lavina Mall, Blackbuster Mall, Parus Biznes Mərkəzinin və bir çox məkanların sahibidir. Labadaya prodüserlik etməklə yanaşı Natella həm də Arial İreşka verilişinin layihə rəhbəridir. Natella ilə Svetlananın eşq yaşaması bir müddətdir xəbərlərin manşetini bəzəyir. Hətta Natellanın ona görə cinsiyyətini dəyişməyə hazırlaşdığı da qeyd olunub. Ukrayna mediasına açıqlama verən Labada Natella ilə yaxın rəfiqəyi. Qızım dünyaya gələndə onun xaçanası olmasını istədim. Beləcə aramızdakı bağlar daha da möhkəmləndi sözlərini deyib. Svetlana uşaq dünyaya gətirəndə Los Angeles'da onun yanında idim. Möhtəşəm anlar idi. Yenə də uşaq doğulsun istəyirəm. İndi çoxları süni mayalanma yolu ilə ana olur. Əri olmayan qadın niyə də bu yolla uşaq sahibi olmasın ki? Məsələn, mənim övladım sevgidən doğulub. İndi isə uşağımın atası ilə ayrılmışam. Sofiyaya görə münasibətimiz qalıb. Ərə getməyi düşünmürəm. Çünki orada qeyri-adi heç nə yoxdur deyə Natella açıqlamasında söyləyib. Qeyd edək ki, Natella atasının şəriki olan Vladimir Krapivin oğlu Dimitri ilə ailəli olub.